Atam oğul deyib, səsləmiyibdi. Anam qoynuna alıb, bəsləmiyibdi. Sevdiklərim də məni istəmiyibdi. Mən bu dünyadan yarmamışam. Əlimi nəyə uzatdım, hey çıxdı boşa. Xoşbəxtlik gəzirdim, dərd tapdım qoşa. Yüz dəfə zər atdım, vermədi qoşa. Mən bu dünyadan yarmamışam. Əlimi buraxıb, getdi sevdiyim. Üst üstə durmadı, tikif hördüyüm, aparmır mənzilə, minib sürdüyüm, mən bu dünyadan yarmamışam. Ağzımın dadına qarışdı ağı, tutduğum umudun qırıldı bağı, fələk də qarşıma kəsildi yağı, mən bu dünyadan yarmamışam. Vətən həsrətini çəkib, töhmüşəm təri, gördüm bu dünyada böhtanı şəri, zülümlər çəkirəm doğulandan bəri. Mən bu dünyadan yarmamışam. Zəiflər cərgəsinə yazıldı adım. Ah çəkdim göylərə çıxdı fəryadım. Məni öyrətməmiş öldü ustadım. Mən bu dünyadan yarmamışam. Dəymədi barmağım telinə sazın. Açmadı çiçəyi baharın yazın. Rəbirəm bu şeiri başdaşma yazın. O deyir dünyadan yarmamışam.